Belarus prezidenti Aleksandr Lukaşenko bildirmişdi ki, Ukrayna qüvvələri Belarusun hava məkanını pozub və hava hücumundan müdafiə qüvvələri ölkənin hüdudları daxilində bir neçə hədəfi məhv edib. Əlavə edib ki, biz Ukraynaya hər hansı təxribatın cavabsız qalmayacağı barədə xəbərdarlıq etmişik. Belarus Xarici İşlər Nazirliyi də məlumat yayıb ki, Minsk Kiyevlə diplomatik əlaqələri kəsə bilər. Daha sonra Belarusun BMT-dəki nümayəndəsi dünya ictimaiyyətinin diqqətinə xatırlatma etdi. Bu cür təxribatlar təkrarlanacağı təqdirdə Belarus öz ərazisini qorumaq üçün cavab addımları atmaq hüququna malikdir. Bu kimi bəyanatlar gərginliyin artdığını göstərir. Bir tərəfdən də Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarının Belarusa qarşı sanksiyaları genişləndirməsi də gərginliyi artıran səbəblərdən biri hesab olunur. Sual yaranır ki, bu söz savaşı növbəti cəbhənin açılmasına səbəb ola bilərmi? Ukrayna və Belarus çox uzun bir sərhədi var və oradan Belarus ordusunun hücum etməsi və raketlər və s.dən istifadə eləməsi Ukrayna ordusunun bir hissəsini müdafiə məqsədilə şimala yığması səbəb ola bilər. Bu öz növbəsində əlbəttə ki, deyək ki, Ukrayna ordusunun Rusiyaya qarşı müqavimətinin zəifləməsinə, sayının azalmasına Rusiya ilə döyüş bölgələrində, eyni zamanda Kurska əlavə ordu göndərməməsi səbəb ola bilər. Əlbəttə ki, Belarus prezidenti Lukaşenko son məqama qədər çalışacaq ki, birbaşa müharibənin iştirakı olmasın və piyada şəkildə birbaşa cəbhə xəttindən müharibədə iştirak eləməsin. Digər maraqlı məqam ordunun hazırlığıdır. Belarus silahlı qüvvələrinin raket və artilleriya bölmələri döyüş hazırlığı məsələlərini təcrübədən keçirmək üçün Rusiyadakı poligona göndərilib. Həmçinin Belarus Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb ki, qoşunların sərhəd qruplaşmalarının gücləndirilməsi çərçivəsində silahlı qüvvələrin mexanikləşdirilmiş briqadalarından birinin tankları Ukrayna ilə sərhədə yerləşdirilir. Rusiya göndərdiyi hərbçilərlə bağlı orada əsasən Zenit raket briqadasının, eyni zamanda radiotexnika qoşunlarının hərbçilərinin göndərildiyini biz müşahidə edirik. Bunun deməyə əsas verir ki, ola bilsin ki, hər hansısa bir formada Belarusiya, Rusiya hərbçi göndərə bilər. Ancaq onların aktiv döyüş fazasında nə qədər iştirakı olacaq, o da biraz qaranlıq məsələdir. Çünki məhz Belarusiyanın daxilində və eyni zamanda ətraf qonşu ölkələrinə baxdığımız zaman bu prosesin o qədər də real olmadığını biz açıq-aydın şəkildə görürük. Belarusun Ukrayna ilə birbaşa toqquşma riski real görünmür. Çünki ölkənin digər qonşusu Polşa və NATO ölkələri prosesə cəlb oluna bilər. Belarus prezidenti Aleksandr Lukaşenko bir müddət əvvəl Ukrayna ilə həmsərhəd cənub rayonlarından birinə səfər etmişdi. Vəziyyətin əhəmiyyətli dərəcədə gərginləşməsindən sonra qonşu ölkə ilə gərginliyin aradan qaldırıldığını bəyan etmişdi.